Məlum olduğu kimi Azərbaycan Prezidenti Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasının sədri İlham Əliyevin təşəbbüsü ilə aprelin 10-da Türk Şurasının video konferans vasitəsilə fövqəladə zirvə görüşü keçirilib. Zirvə görüşü koronavirus pandemiyası ilə mübarizə mövzusuna həsr olunmuşdu. Bütün dünya tərəfindən müsbət qarşılanan bu təşəbbüslə bağlı Ermənistanın ciddi narahatçılıq keçirdiyi məlum olub. Həmin ölkənin kütləvi informasiya vasitələrində İlham Əliyevin təşəbbüsünü anti-Rusiya ovqatı kimi qələmə verməyə çalışırlar. Daha çox bu zirvəni Putinin bu günlərdə etdiyi çıxışı zamanı koronavirusla mübarizə ilə bağlı tarixdəki türk tayfaları ilə aparılan müharibələri örnək göstərməsi ilə əlaqələndirməyə çalışırlar. Qeyd edək ki, Rusiya Prezidenti Vladimir Putin son açıqlamalarının birində koronavirusla bağlı danışarkən Peçenik və Qıpçaq hücumlarını yada salıb və qubernatorlara bunları deyir. Hər şey ötüb keçir, bu da ötüb keçəcək. Ölkəmiz dəfələrlə ciddi sınavlardan keçib. Həm Peçeniklər, həm də Qıpçaqların çox cəhdi ilə rastlaşmışıq. Rusiya hər şeyin öhdəsindən gəlib. Maraqlıdır ki, İlham Əliyevin təşəbbüsü ilə keçirilən zirvə görüşü ilə Putinin məlum çıxışı arasında uyğunluq axtarmaq nə dərəcədə məntiqli sayıla bilər. Söylənən fikirlərlə bağlı politolog Qabil Hüseynli Bakı xəbəri açıqlamasında deyib ki, biz bununla növbəti erməni yalanı ilə üz-üzə qalmış oluruq. Azərbaycan Prezidenti Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasının sədri kimi həmin konferansı keçirib. Məlumdur ki, bu formatda mütəmadi görüşlər keçirilir. Bu dəfəki toplantı fövqəladə sayılır. Çünki dünyanı bürüyən pandemiya zamanına təsadüf edir. Məhz buna görə video konferansın əsas mahiyyəti də pandemiyanı müzakirə etməkdən ibarət olub. Həmin video konferansın etməkdə Putin sərbəstdir. Çünki öz ölkəsinin tarixindən danışır. Rusiyanın tarixində doğrudan da Qıpçaq və Peçeniklərin yürüşləri olub. Onlar da türk tayfalardır. Düzdür, yaxşı olardı ki, Putin tarixin müəyyən mərhələlərində olan hadisələrlə bu xəstəlik arasında müqayisə aparmayaydı. Bunu çox uğursuz müqayisə sayıram. Göründüyü kimi ermənilər kimi ara qarışdan millətlər bu detaldan da öz avanturaları üçün məharətlə istifadə etməyə çalışırlar. Bu baxımdan da onların əlinə belə bir əsas vermək lazım deyil. Həmin konferansda İlham Əliyev bəşəri bir problem və onun həlli barədə danışıb. Ölkəmizin xəstəliklə mübarizədə gördüyü tədbirləri sadalayıb və bunun dünya üçün örnək ola biləcəyini deyib. Bu cür uğurlu çıxışı, təşəbbüsü həzm edə bilməyən ermənilərin əlindənsə yalnız tədbirə qara yaxmaqdan başqa heç nə gəlməyib. Biz belə hallara alışmışıq və fikir verməyib öz işimizə devam etmeli.